Bakı metropolitenine yeni qatarlar gətirilib. 5 vagondan ibarət 4 qatar müasir standartlara cavab verir. Hazırda onların 4-ü də depodadır. Burada 2 həftə ərzində texniki baxışdan keçdikdən sonra istismara buraxılacaq. Qatarlar 2019-cu ildə bağlanan müqaviləyə uyğun olaraq Bakı metropolitenin sifarişi ilə texniki şərtlərə uyğun istehsal olunub. Ən müasir 4-cü nəslə məxsus vaqonlardan ibarət qatarlar istismar müddətini başa vuran qatarların əvəzinə xəttə buraxılacaq. Əvvəlki nəsil qatarlarla müqayisədə bu qatarlarda qapılar daha enlidir. Bu isə stansiyada dayananda, xüsusən sərnişinlər sıx olanda stansiyada, onların rahat minib düşməsi üçün şərait daha da genişləndirilmiş olur. Yeni qatarlarda bir vagonun sərnişin tutumu baş vagonda 315, orta vagonlarda isə 329 nəfərdir. Hər gün xəttdə olan qatarları sayını nəzərə alsaq, yəni 56 qatardan 40-46 daim müntəzəm olaraq xəttdə olur. Bu isə o deməkdir ki, təxminən qatarlar yarı-bayarı artıq yenilənmiş qatarlardır və bu da təbii ki, sərnişin rahatlığını ən optimal şəkildə təmin edir. Vaqondan vaqona birbaşa keçidlər qatarın sərnişin tutumunu 15% artırır. Uşaq və əlil arabaları, iri yüklər üçün nəzərdə tutulan sahələr, ayaq üstə dayanan sərnişinlər üçün çox funksiyalı zonalar sərnişinlərin rahatlığını artıracaq. Maşinist kabinəsindəki daxili və xarici video müşahidə sistemləri isə nəzarət imkanlarını optimallaşdıracaq. Qatarların kondisioner sistemi Bakının iqlim şəraitinə uyğunlaşdırılıb, belə ki, burada mikroiqlim nəzarət sistemi havanın zərərsizləşdirilməsi funksiyasını yerinə yetirir, eyni zamanda hərarəti tənzimləyir. Həmçinin burada ultrabənövşəyi lampalar var ki, onlar da bu funksiyanı həyata keçirirlər. Yaxın günlərdə yeni vaqonlarda sazlama və tənzimləmə işləri aparılaraq normativlərə uyğun yürüş sınaqları keçiriləcək. Xəttə buraxıldıqdan sonra metropolitenin yeni qatarlarının sayı 19-a, vaqonların sayı isə 95-ə çatacaq.